Ümumilli lider Heydər Əliyevin anım günü ilə əlaqədar Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında da tədbir keçirildi. Əvvəlcə dövlət himni səsləndirildi. Sonra Ulu Öndərin Ömür Yoluna həsr olunan film nümayiş etdirildi. Bildirildi ki, ümumilli lider Heydər Əliyev ölkədə bütün sahələr kimi idmanın inkişafına da xüsusi qayğı göstərirdi. Onun yaratdığı ənənələr yaşayır və inkişaf etdirilir. Hazırda Azərbaycan dünyada həm də idman ölkəsi kimi tanınır. Tədbir bədii hissə ilə davam etdirildi.